Hörmətli izləyicilərimiz, sizlərə biri-birindən gözəl kompleks şəklində tikilmiş, bugünkü gün bazarda ən çox tələbat olan, ən çox ehtiyac olan proyektdə 3 otaqdan ibarət evlər çəkib təqdim edirik. Deməli, 6 qaraj proyektində, yəni ki, 16 daş kürsülüdür, deməli, 20 santidən vuranda 3 metri gəlir keçir, hörmətli izləyicilər. Kim istəsə gələcəyinə buranı təmir eləyər, nə bilim, sport zal eləyə bilər, yay mətbəxi, qış mətbəxi və yaxud da qaraj kimi elə saxlaya bilər. Hörmətli izləyicilərimiz, ünvan Masazır qəsəbəsi Cantəpə deyilən ərazidə 142 nömrəli marşrut dayanacağından 500-600 metr məsafədə 56 saylı məktəbin yaxınlığında 3 otaq yeni təmirdən çıxmış paket kupçalı 78 min manata təklif olunan bu evlərimizdən artıq biri satılıb, hörmətli izləyicilərimiz. Çox qəşəng təmirlidir, gördüyünüz kimi qazı, suyu, işığı falan çəkilib, sayğaclar qaydasında, kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Kombi xəttlərinə qədər çəkilib. Sənədimiz evin də, torpağın da kupçası var, hörmətli izləyicilərimiz. Hamamsalın üzərində kafeli metlağı vurulub. Aksesuarlarla da bağlı ev sahibi ilə öz aranızda danışarsınız. 78 min manatdır, sənəd kupçadır. Belə, sağ olun, salamat qalın.